Sümeyanlı kuvvetler girerken de Putin dedi ki, taraflardan biri ne vaxt isteyecekse o zaman artık demeli Rusya buradan çıkacaktır. Beynəlxalq hüquqa göre iki taraflı ve çok taraflı müqavilələrin tarafın birini istediği için gözümün hüququ yoktur. Baxmayaq ki, Putin bu beynəlxalq hüququ pozdu. Azərbaycan istənilən vaxt üç tərəfli bəyanatın köbut sürətdə pozulmasını əsas gətirərək Rusiya sülh məramlılarının vasitəçilik missiyasından imtina edə bilər. Bu sözləri Kanal 13-ün efirində çıxışı zamanı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu bildirib. Partiya sədri bunun bir çox hüquqi əsaslarının olduğunu qeyd edib. Ətraflı öz dilindən dinləyək. Sülh məramlı qüvvələr girərkən də Putin dedi ki, tərəflərdən biri nə vaxt istəyəcəksə o zaman artıq deməli Rusiya buradan çıxacaqdır. Yəni Azərbaycan amma 5 ildən sonra alınacaq. Bəyanatın bütün şərtlərindən imtina edir. 5 il onlar indi nəyi nəzərdə tutur özü bilər də beynəlxalq hüquqa görə iki tərəfli və çox tərəfli müqavilələrin tərəfin birini istədiyi kimi gözümün hüququ yoxdur. Baxmayaq ki Putin bu beynəlxalq hüququ pozdu və o vaxtı ilə Qarabağ deyəndə biz həm də Esteri vaxtındakı Qarabağa nəzər tutur deyib, Kəlbəcərin bir hissəsini, Tərtərin bir hissəsini, Ağdalın bir hissəsini hələ də əllərində saxlayırlar. Amma məsələ burasındakı Azərbaycan istənilən var, üçtərli bəyanatın göbüsünə pozulmasını əsas gətirib, Rusiya sülh məramlı qüvvələrinin vasitəçilik missiyasından imtina edilir. Necə ki, biz ATƏT-in vasitəçilik missiyasından imtina eləmişik. Eləcə də Rusiyanın da vasitəçilik missiyasından imtina edə bilər. Əvvəla bunun bir çox hüquqi əsasları var. Bilirsiniz ki, Rusiya sülh məramlı qüvvələri adı altında burada fəaliyyət göstərən hərbi qüvvələr Rusiya bayrağı altında fəaliyyət göstərir. Birləşmiş Millətlər Təşkilatından heç bir mandatları yoxdur. Azərbaycan tərəfi bu hərbi qüvvənin statusunu bugünə qədər ratifikasiya edəmiyib, tanımayıb. Ona görə də indiyə qədər Rusiya sülh məramlı qüvvələri Azərbaycan dövləti ilə hər hansı bir təmasda deyillər və əlaqələr saxlamırlar. Halbuki Erməni tərəfi ilə çox sıx əlaqədədirlər. Onların əsas da hərbi bazaları var orada, o bazaların çox sıx əlaqələri var. Yəni, faktik olaraq bizim üçün sülh-məramlı qüvvələr deyilən bir qüvvə yoxdur. Sadəcə olaraq o müharibə vaxtı yaranmış şəraitdən sui-istifadə edib Ruslar gəlib girib ora. Ona görə də Azərbaycan istənilən vaxt bu Rusları buradan çıxarda bilər. Çünki zaten biz onların sülh-məramlı olması ilə bağlı heç bir qərar verməmişik, tanımırıq. Onların statusunu Azərbaycan dövləti tanımır. Ona görə də Ruslar oradan çıxmalıdır, qeyri-qanuni Azərbaycan ərazilərində olan hərbi qüvvə kimi.